Son günlər müntəzəm avtobus xəttlərinin intervalında gecikmələr yaranır. Vətəndaşların narahatlığını nəzər alan Bakı Nəqliyyat Agentliyindən açıqlama gecikmədi. Qurumun mətbuat katibi Maya Sağayev real açıqlamasında bildirdi ki, bəzi müntəzəm avtobusların keçdiyi yollarda karantin postları var. Bu postların qarşısındakı sıxlıq səbəbindən intervalda da müəyyən gecikmələr olur. Sərnişin daşımaların əsasən avtobuslarla icra olunduğu indiki vaxtda avtobusların sərbəst hərəkəti bildiyiniz kimi olduqca vacibdir, çox mühüm əhəmiyyət kəsb edir və bunu nəzərə alaraq Bakı Nəqliyyat Agentliyi olaraq biz fərdi avtomobil sürücülərindən xahiş edirik ki, karantin postlarına yaxınlaşan zaman sağ zolağı avtobuslar üçün boş saxlasınlar. Bu zolağın boş saxlanılması eyni zamanda indiki vaxtda fəaliyyəti çox mühüm əhəmiyyət kəsb edən təcili tibbi yardım avtomobillərinin də rahat şəkildə postu keçməsi üçün olduqca zəruridir. Hərəkət icazə verən sənədləri vaxtında təqdim etsələr sürücülər postların ətrafında hər hansı bir sıxlıq yaranmayacaq və qeyd etməliyəm ki, bu cür sıxlıqların yaranması müntəzəm və ekspres xətlər üzrə avtobusların fəaliyyətində də müəyyən çətinliklər yaradır. İntervalda əsasən axşam pik saatlarında gecikmələri qaçılmaz edir.